Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bir ayede Hristiyanlar ve Yahudiler kafirdir deyilir. Diğer ayede ise Hristiyan ve Yahudiler Yahudilerin kadınları size halal edilmiştir deyilir. Bunun hikmetini bilmek istəyirəm. Yani kafirlerle aile kurmak olar mı? Cevap odur ki, bu birinci mesele odur ki, ümumiyyətlə kadın, müsəlman, müminiyyət kadın qeyri-müsəlmana ərə gedə bilməz. İstəyirsən Yahudi, istəyirsən Xristiyan, istəyirsən bütpərəst, ateşpərəst, müşrik, fərqi yoxdur. Müsəlman möminət bir qadın heç bir kafir kişi ilə evlənə bilməz. Bu birinci məsələ. İkinci məsələ gəldikdə kişilərə. Kişilərə kafirlərlə evlənmək olarmı? Kafirlərin içindən Allah Azzə və Cəllə sadəcə Yahudi və Xristiyanları istisna eləyib. Yəni, Yahudi və Xristiyanlar kafir olsalar da Allah Azzə və Cəllə onlardan evlənməyə icazə verir. Baxmayaraq ki, bütpərəstlərlə, məcusilərlə və s. Onların qadınlarının evlənməyə icazə vermir. Bunda əsas hikmət də odur ki, onlar kitab əhli sayılır ümumən. Və xristiyan və yahudilərdə evlənmək də əsas şərt odur ki, onlar iffətli olmalıdırlar. Pozğun qadınlar olmamalıdırlar. Namus və namusu və həyası üzərinə olmalıdırlar. Bu ümumiyyətlə hökmü baxımından. Hökmü baxımından, yəni icazəlidir evlənə bilərlər xristiyan və yahudi qadınlarla, əgər o evləndikləri qadınlar zinakar fahişə deyillərsə, yəni iffətli qadınlardırsa. Amma məsləhətə gəldikdə illa evlənməlidirmi? Xeyr. Bir çox elm əhli var ki, bugünkü gündə fətva verirlər ki, yəni ki, yahudilərə, xristiyanlara bugün meyil eləməmək lazımdır. Çünki möminət qadınların sayı o qədərdir ki, o qədər çoxdurlar ki, əgər onlara meyil olunsa, onda o qədər möminət bacılar, yəni ki, ərsiz qalacaqlar və s. Ona görə məsləhət baxımından tövsiyə odur ki, yahudi və xristiyanlar deyil, müsəlmanlardan seçsinlər zövcələrini. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, din sahibini seç və rahatla. Allahu aləm.